Salam, magistr olmak isteyen tələbələr, əsist dinləyicilər. Bugünkü mövzumuz mən Şəhva Səfərova rus dili mühəndisi. Yenə də sizin qarşınızdayım. Yenə də sizinlə bir canlı dərs yayınlamak istəyirəm. Yəni sizə daha nəzər öyrətmək istəyirəm. Bugün mən Miss Dayman'ın mövzunu seçdim. Çünki biz YouTube'da çox yerləşdirmişik. İsim haqqında var, fonetika var. İmək prolongasiyonla sifət haqqında var, imək istəyicinə say haqqında var, amma baxdım ki, orada müstəmin yoxdur, yəni ki, əvəzlik yoxdur. Əslində, danışıq dili üçün əvəzliklərdən biz çox istifadə etmiş oluruq. Da, что такое müstəmin? Nədir əvəzlik? Müstəmin указывает на предметы, их признаки, их количество, но не назвать их. Müstəmin əşyaları, onların əlamətlərini, həmçin miqdarını bildirir, ancaq onları adlandırmayan əsas nitisəsidir. İmiyyət nisqıqı rəzrədir. Müstəmini imiyyət nisqıqı rəzrədir. Yəni, əvəzliyin bir sıra növləri vardır. Kəkəni? Bot, ziz yavuşunu bir sağ nadəsikə. Mən artıq burada rəfədə bunları yerləşdirmişəm. Pərvi, liçni müstəmini, şəxs əvəzlikləri. Ya, mən, ti, sən, on, o mırşqoy rotda, ana, jənski rotda o, мы, biz, вы, siz, они, onlar. Они называются личными местами. Onlar şəxs əvəzlikləridir. Второе, возвратные местоимения. İkinci qayıdış əvəzliyidir ki, единственный только себя. И не имеет именительного падежа. Yəni, qayıdış əvəzliyi təkcə rus dilində bir dənədir ki, себя, özümü. Onun da adlı qaldı işləmir. Gördüyünüz kimi siz də radisinin padişdan başlayır. Третий притяжательный местоимение. Üçüncü növü onun deyirik ki, притяжательный. Мой, твой, мен субъект bildirən. Мой, мənim, мужской родда, моя, женский род, моё, средний род, мои cəmdə. Твой, твоя, твоё, ваш, ваша, ваше, сәни, sonra sizin, naş, naşa, naş. İndi biz mujskoy rodda yazmışıq. Amma jenski rodların isredni rodda da akançaniyalarını mərməsdə deyir. Yevo onun mujskoy rodda ili onu, yeyo jenski rodda onu, ih onların, svoy özmin itd. Edo pritiajatelni. Bu mənsubiyyət bildirən əvəzliklərdir. Müstəyməniyə, konechno. Потом указательны, işarə əvəzlikləri. Тот, это, таков, или бо, дейрик, тот это мужской род, это женский род, потом буксаду мышло мадада, это тот, это та, то, таков, такова и так далее. Определительные, тайни, эвезликля, каждый, херхансы, весь, всякий херхансы, иной, другой, эвзке, любой херхансы, бери самый, эн, весайра, и так далее. Вопросительные, sual əvəzlikləri, kto, kim, što, nə, который, hansı, neçənci, çey, kimin, skolka, nə qədər. Baxın, burada vaprasitiyonlar ilə atnasitiyonlar, nisbi əvəzliklər və sual əvəzlikləri eyni cürdür. Amma birinin yanında sual işarəsi, vaprasitiyonlar znak, my, what, this, this, vaprasitiyonlar znak, a this, need you. Baxın, burada vaprasitiyonlar znak var, amma его здесь нет. Bu вопросительный знак bunların yanında işləmir. Niyə? Потому что вопросительное местоимение, мы говорим вопросительное местоимение, употребляем цель вопроса. Yəni, biz onları sual məqsədiyle işləndirik. Deyirik, кто ты такой, что ты здесь делаешь, который час и так далее. Çeydə partibəl, skoqa dniyə, nedeli i dək dəri. Baxın, hər birini birəndə sual məqsədi ilə soruşdu. Amma atnasitəni də, kto mnoga çitayir, tot mnoga znayir. Burada isə heç bir sual qəbul eləmədi. Ona görə baxmayaraq ki, bunlar eynidir. Amma biri sual məqsədi ilə verilir. Cəlu, vaprosumuzdayım. Abbirsində isə vaprasitəni yoxdur. Потом, неопределённые, гейменлик, бедрен, эвэзликлер. Никто, нечто, некоторые, несколько, нечким, вечным, кимсе, несе, и тогда несколько, бедничая беда, кто-либо кимсе, что-либо несе, кто-нибудь кимсе и так далее. Отрицательные. Отрицательные – инкар эвэзликлеры. Бахан, никто. Бунларын üzerinde мәлімі бұрғы атмады. Чүнкі бунлар бұрғы алтында дейілмір.
bilmirəm. Amma atrasiyasiyada da inkar əvəzliklərin də ne yazılanda, ne qurğu altına düşür, ne qabı, ne çoğu, yəni heç kimi. Bugün müəllimə sizə qısa bir formada Mesteminyanın razriyatlarını haqqında, özü haqqında sadəcə tərifini dedim. Əsasən mən qalmaq istəyirəm sizin imtihana düşə bilən sualın üstündə. Hansı sual əvəzlikdən düşə bilir? Adətən əvəzlikdən bir sual düşür qəbula və o da lişni mesteminyanın hallanması düşür. Lişni mesteminya şəxs əvəzlikləridir. Siz onun adlıq halı ilə burada tanış oldunuz. Ya, te, on, ana, mı, bri, ani, ani, niminitina tabici. Onlar hamısı adlıq haldadır. Amma lişni mesteminyanı hallandırır. Məsələn, tvarisini padejda kim verir ki, ukajiti razrad mesteminyi. Tələbə qalır, bilmir. Çünki onu hallandırmasaq, biz onu bilə bilmərik ki, bu hansı növə aiddir. Onun üçün də həmişə adətən şəxs əvəzlikləri hallanmış formada, hala salaraq verilir və onun növü bizdən soruşulur. Və ona görə də əgər biz bunların hallanmasını bilsək, yəni biz artıq imtihanda əvəzliyə düzgün cavab vermiş olaraq. İndi mən lövhəni çox siləcəm və sklonini liçnox mislimini sivoniya. Особенно склонение üstündə durmaq istəyirəm. Sadəcə mən sizi razredlarla, növləri ilə tanış elədim. O daha sizin üçün çox yaxşıdır. Və lövhəni silib, əsasən imtihana düşə bilən sualın hallanmasını, yəni əvəzliyin hallanmasını, xüsusilə lişni mesteminya, yəni şəxs əvəzliklərinin hallanmasını müəllimə sizə öyrədəcək. Родительный, дательный, винительный, ага, творительный и предложный. Пойдешь. Именительный. Адвокал, кто что, вопросы. Родительный. Я ликел, кого чего вопросы. Дательный. Ён ликел, кому чему. Винительный. Кого что, кесилиел, кем иное суалны жава берир. Творительный. Гебли, кем чем, кем иное суалны жава берир. Предложный, о ком, о чем. Значит, я. Правильно? Аду палды гюфрюрик я. Родительный побежда. Нет меня. Потом. Дай мне. Ага, кому? Мне. Опять. Джалу удумна гера эйна. Винительный побежда. Енеде. Меня. Мной. Кем? Мной. Со мной доллабили. А во мне. Бу предложенный падеж эчвах и шлямбер. Önlüksiz işlənir. Bunun qabağında abizasiyonu önlük olur. Ama niye? Aha, eyni qaydada indi. T hallandırırıq. Tibə. Tibə. Kamu tibə. Apet kabo tibə. S kem? S taboy ili taboy? Kem? Taboy. Akom a tibə. Потом он, мужской род, да? Олачак, его, оно, кого, ему, кому. Опять его, с ним, или с ним, о нем. Потом она, женский род, да? Ага, ее, ей, кому, давай, дать ей. Опять ее, с ней. Bir dənə nə predlog ata, s ney, ani. Potom, my, nas, kabo, nas, nam, kamo, nam, kabo apet, nas, s kem, s nami, akom, anas. Aha, vy, vas, потом вам, кому вам, кого вас, с вами или вами, кем вами, а вас, потом они, кто они,
кого их, кому им, кого их, кем ими, или с ними, о них. Bakın, предложенный падеж, предлогсыз işlenmedi. Yani onun kabağında, предложенный падежin kabağında ister isim olsun, ister evezlik olsun, обязательно будут употребляться предлогами. Onlar mütlək önlüklerle işlenir. Niçin müəllimə bunu bu cür sizə hallanmanı öyrətdi? Sizə belə bir variant düşə bilər. Sizin gözünüzün qabağında belə bir variantı canlandırıram. Укажите разряд местоимений. Orada verilecek. Его, например, личных местоимений verecek. Birinde A variantında yazılacak себя. Например, B variantında yazacak naş. C variantında yazacak тебя. Потом у birisinde этот baş. Потом у birisinde de всякий. Siz kalacaksınız ki, ahı lichne istemeyen müəllimə bizə belə demişdi. Ya, ti, on, ana, mı, bı, ani. O heç vaxt adlı halda vermir. Tələbəni çaşdırmaq üçün onu hallandırır və hansısa bir halda atır. Yəni, variantı hansısa bir halda atır. Və siz bu hallanmanı bilməsəz, mütləq bu sualı cavab vermiş ola bilməzsiniz. Yəni, cavab verə bilməzsiniz. Amma hallanmanı bilsək və onun hallanması da çox rahatdır. Hallanmanı biz bilsək, bunlarla tanış olsaq və bunlara sual verməyi bacarsaq, bilərik ki, bunlar adlı halda lişmi, yəni şəxs əvəzlikləridir. Bax, bu qədər. Bugün müəllimə sizə korotka. Сегодня я вам рассказывала коротко о местоимении, особенно склонение личных местоимений. Я вам объяснила. Хусиле сизе этот шахс эвэзликлерин халламасыны başa saldım. Əsasən düşə bilən şəxs əvəzliklərindən bunlar düşür, çünki bunlar adlı halda bambaşqadır, amma bunlar hallananda tamamilə dəyişir. Məsələn, pritəjətindən istəməyə birini götürək, şifari şəkildə hallandıraq. Vaş, yenə də bax, uyğun gəlir. Vaşıvo, vaşımo, vaşıvo, vaşıma başım. Yəni, o deyək ki, siz adlı hala uyğun gəlir. Burada vaş sözünü biz şəkilçə artırmış oluruq. İli vaşı, şəhizdir orada. Vaşı, vaşı, vaşu, vaşı. Например, мы говорим ваши, а ваши. Yani ki, görürsünüz, женский родда daha çok tapmak çok rahat olur. И так далее. Yani bunları tapmak, onları tapmak daha çok rahat olur. Neki, личный местоимениелар. Bir de mermeste deyir ki, xüsusiyle imtihanı, qəbula düşə bilən местоимения ait sualların içerisinde личный местоимениянın hallaması olur. Yani bu illərdir belə gedir. Ona görə, əgər siz bunu çox doğru düzgün bilmiş olsanız və ya irasiyyatları öyrənsəniz mislimiyyada, siz heç bir səhvə yolu vermiş olmazsınız. İyi şo, mislimiyyə razqabır üçün, danışıq üçün çox bizə lazımdır. Çünki biz hamısı hər dəfə bunları işlədirik. Кто ты такой? Как себя зовут? Ты его знаешь? Передай ему, передай ей. Вот, он думает о нас, например. Нас пригласили в гости, вас пригласили в гости. Я их знаю, это их дом и так далее. Bax, biz pastayana işləyəndə, Azərbaycan dilində də biz çox zaman əvəzliklərdən istifadə etmiş oluruq. Bugün mən sizə yığcam şəkildə mislimiyyə əvəzlik haqqında məlumat verdim. Əvəzliyin xüsusilə magistrlər və abiturientlər üçün qəbula düşə bilən sualın, suala aid həmin yeri sizin üçün izah etmiş oldum. Amma onlayn dərsinizdə mislimiyyə bu mövzu haqqında çox geniş danışmış olaraq və bu mövzu ətrafında testlər işləyəcəyik. Mövzu testləri işləyəcəyik, sonra da həmin mövzu testlərindən qəbul fikri testləri atacaq və özümüzü sınayacaq, görəcək ki, biz artıq mislimiyyə mövzunu çox gözəl bilmiş oluruq. Udaçı və baxın, komentlər yazın. Komentlərdə hansı suallar sizi daha çox maraqlandırır? Nələri istəyirsiniz müəllimə sizin üçün danışsın? Hələ onlayn dərsimiz başlamamızdan əvvəl. Ya, bunlar hamısı bir girişdir, mövzulara bir girişdir. Əslində, biz nə bunların testini hələ işləmədik. Sadəcə sizə danışdıq. Amma bunları biləndən sonra testi işləmək çox maraqlı olur. Yəni, sizə hansı suallar, sizi daha yaxşı hansı suallar maraqlandırırsa, komentlərdə yazın və mən də sizin bütün istəklərinizi yerinə yetirməyə hazıram. Udaçı vam, paka da sizə.